durduğu yerə heç kəsdə inam yaranmır və yaxud da vizyon yaranmır. Bunlar hamısı kainatın köməyi ilə, bunlar hamısı bir etap-etap yaranan bir şeylərdir. Mən səndən yola çıxıram Fuad. 2015-də deyirsən ki, biri var idi, biri yox idi. Üstündən bir müddət getdi, o olan biraz azaldı, olmayan biraz artdı. Və gün gəlir, onlar ikisi də balanslaşır və həmin o hücuma keçən vaxt yaranır. Savaşlar da belə olub tarix boyu. İnsanlar ordularını hazırlayıblar və həmin o an gəlib. Həmin o hücum anı gəlib. İnsan da həyatda biz daima hücumçuyuq. Daima hücum edirik və bir müddət təbii ki, gözləməliyik. Hücuma keçib aldığımız torpaqları, ərazini möhkəmlətməliyik. Tam hər bir şeyini qaydasına qoymalıyıq. Sonra yeni hücumlara hazırlamalıyıq özümüzü. Və o hazırlanma etapları da əslində həmin o yarımçıq qalanlar, onlar gəlirlər, tam balansa düşürlər və biz istədiyimiz məqsədə doğru yönəlirik.